Bura kimin üçünsə uşaqlığının, keçmişinin xoş xatirəsi, kimi üçün isə vətənin başlanğıcı, gözəl yurdu Cəbrayıl rayonudur. Cəbrayılda 2400-ə yaxın ailədən ibarət 11 min nəfərdən çox əhali yaşayıb. Burada Xalça Emalatxanası, Tarix Diyarşünaslıq Muzeyi, 7 illik musiqi məktəbi, Mərkəzi Rayon və Uşaq Həstəxanaları, Vərəm Dispanseri, 2 kütləvi kitabxana, 3 ümum təhsil məktəbi fəaliyyət göstərib. Cəbrayıl həmçinin tarixi abidələri ilə də seçilən bir rayon olub. Şəhər Ermənistan Silahlı Qüvvələri tərəfindən 23 avqust 1993-cü ildə işğal olunub. 4 oktyabr 2020-ci ildə isə Azərbaycan ordusunun əks hücumu nəticəsində azad edilib. Hazırda barıt qoxlu Laçının və Qubadlının ətri gələn işğaldan azad olunmuş bir torpağımızda. O torpaq ki, milyonlarla insanın illərlə kəsrətin çəkdiyi ərazidir. Minlərlə insanın hər gecə yuxusunda gördüyü, uşaqlığının keçdiyi bir ərazidədir. Azərbaycan əskərinin məğrur durduğu və göz bəbəyi kimi qoruduğu Cəbrayıl torpağındayıq. Boş qalmış evlərə baxdıqda 1993-cü ilin Cəbrayılı gəlir gözlərimizin önünə. Olduğumuz ərazini bu kəndin sakinləri belə dağılmış evlər arasından çətin tanıya. Cəbrayılın işğaldan azad olunmuş kəndlərinin əksəriyyətində vəziyyət eynidir. Cəbrayıldakı evlərə diqqət yetirdikdə açıq aydın görülür ki, bu evlər elə 90-cı illər hətta ondan əvvəl qurulu evlərdir. Cəbrayıldan olan məcburi köçkünlər yəqin ki, çəkdiyimiz kadrlardan bəziləri öz evlərini də tapa biləcəklər. Ümumilikdə isə demək olar ki, bu ərazidə yeni infrastruktur qurulmuyor və bu da onu bir daha göstərir ki, onlar elə özləri də biliblər ki, bu torpaqlardan müvəqqətidirlər və çox qala bilməyəcəklər. Kəndlərdə məhv edilmiş hərbi texnikalardan və evlərdə rast gəlinən hərbi geyimlərdən aydın görünür ki, ermənilər buradakı insanları sadəcə sipər olaraq istifadə ediblər. Evlərin yaxınlığına baxdıqda o cümlədən evlərin bəzilərinin içərisində hərbi geyimlər var. Ümumiyyətlə, bəzi hərbi texnikanın qalıqları da qalmaqdadır, sursatlar var. Bu isə onu göstərir ki, məhz bu istiqamətlərdə ermənilər, din sakinləri yaşayır dediyi istiqamətlə hərbiçilər gizlənibmiş və buradan Azərbaycan ordusuna öz silahlarını doğruldurlarmış. Bəzi kəndlərdə isə yaşayış məntəqələrinin birbaşa içərisində olan toplar, digər artilleriya birləşmələri yaşayış məntəqələrimizi atəşə tutan həmin artilleriyalar artıq demək olar ki, yoxdur, məhv edilib hamısı. Bu isə Cəbrayıl şəhərinin girişində olan məşhur Dostluq bulağıdır. Bir vaxtlar bu bulağın suyu ətraf rayonların sakinləri arasında belə məşhur idi. Bütün Cəbrayılların yaxşı tanıdığı bir ərazidir, hansı ki Dostluq bulağı. Və demək olar ki, bulaq ermənilər tərəfindən bir hissəsi dağıdılıb, bu vəziyyətə salınıb, amma gördüyünüz kimi sərin suyu hələ də gəlməkdədir. Bu bulaq bizimdir. Mən buradan Xəzər xəbərinə əməkdaşlar üçün bir pay götürdüm. Yaxın vaxtlarda elə hamımız bu suyun dadından dada biləcəyik. Hazırda Cəbrayıllar arasında 351 nəfər şəhid ailəsi var. İşğaldan sonra Cəbrayıllılar ölkənin 58 bölgəsinə səpələniblər. Onların yenidən Cəbrayıla qayıdacaqları gün isə artıq çox da uzaqda deyil.